eləmə də səni yandıraq. Öldürmək istəmirəm səni. Biz sizə düşmən deyilik. Allah səni buna yaratmayıb. Niyə bu qıza əziyyət versin? Allah buna görə elədim səni. Allah Azza və Cəllə buyurur, وَمَا خَلَقْتُ جِنَّ وَاِنْسَ اِلَّا الْيَعْبُدُونَ Mən cin və insanları mənə ibadət üçün yaratmışam. Niyə alət olursan iblisə? Niyə iblisə alət olursan? Danış. Danış, nə yolla gəlmişsən? Danış. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Alla ta'budu şeytan. Alla ta'budu şeytan. İnnehu lekum matubun mubin. Ve na'buduni haza sıratal mustakim. Ve na'buduni haza sıratal mustakim. Allah buyurmuyor ki şeytan alet olmuyor. Ha? Allah buyurmuyor ki şeytan alet olmuyor. Buyurmayıb Allah sizə şeytana alət olmayın. Hə? Niyə şeytana alət olursunuz? Niyə şeytana ibadət